Şəkidə traktorçunun ölümü ilə nəticələnən yol qəzası baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən APA-ya bildirilib ki, oktyabrın 28-də Şəki rayonunun aşağı Küngüt kəndi ərazisində Vahabov Əsgər Əfkəroğlunun idarə etdiyi traktorla Əhmədov sahib Məmmədoğlunun idarə etdiyi Ford markalı avtomobil toqquşub. Hadisə nəticəsində traktorun sürücüsü Əsgər Vahabov aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.